videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının sammiti üçün İravana gələn Belarus lideri müxalif siyasətçi Qagiq Sarukyanın malikanəsində gecəliyib. Telegraf.com xəbər verir ki, bu barədə Hraparak qəzeti yazır. Erməni nəşri oliqarx siyasətçinin Belaruslu qonağını şəxsi malikanəsində qəbul etmək üçün uzun müddət hazırlaşdığını bildirib. Stat. Dünən Belarus prezidenti Aleksandr Lukaşenko Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı sammiti çərçivəsində Ermənistana gəlib. Zvartnots havalimanında Lukaşenkonu başnazirin müavini Miguel Grigoryan qarşılayaraq sammitin keçirildiyi məkana qədər müşayiət edib. Rusiya prezidenti Vladimir Putin də daxil olmaqla İravana gələn qonaqlar oteldə gecələyərkən çiçəklənən Ermənistan partiyasının lideri Qagiq Sarukyan Lukaşenkonu şəxsi evində qonaq etməyə tələsib. Sarukyan Lukaşenkonu malikanəsində qonaq etmək üçün diqqətli hazırlaşıb. Malikanəni Sarukyanın mühafizəçiləri qoruyublar. Lukaşenkonu xüsusi ağ-qara geyimdə qarşılayıblar. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.